Sahil Babayev, Zahar Aliyev, Ramin Bayram. Üçünüzü de gözləyirəm. Bir aya hünəriniz var, mənim pensiyam həll olunmaz. Cavid Zərbəliyev kanalımıza göndərdiyi şikayətdə artıq aylardır ki, atasının və özünün 3 dövlət orqanı tərəfindən süründürüldüyünü bildirir. Atasının və özünün əlil olmasına baxmayaraq, əsassız bəhanələrlə qəsdən onların yenidən əlillik dərəcəsinin təyinatının gecikdirildiyini deyən vətəndaş ölkə başçısına müraciət edib. Qeyd edək ki, kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Buradan səslənirəm Sahil Babayeva, Təbibin İdarə Heyəti, Ramin Bayramlıya, İcbari Tibbi Sığorta İdarə Heyəti, Zahar Əliyeva. Bilərək də süni yolla mənim atamın pensiyasını kəsməkdən ötürü, süni yolla o ayları, itirdiyimiz ayları dalına keçmək üçün o pulu. Bilərəkdən götürüblər sənədləri, gəx natəbam yazırlar, gəx imtina verirlər, gəx göndərdiyim sorğulara düzgün cavab vermirlər. Sorğu göndərirəm ki, bu forma 88 natəbam doldurulub, yoxsa yox. Ötürürlər şeyə, Mətanət Məmmədova. Ötürürlər Mətanət Məmmədov, icbari tibbi sığorta bir də. Üçü də, ikisi də bu sorğuma da bilərəkdən şablon sözlərlə yanlış cavab verirlər. 5 aydır mən süründürürlər, hələ səsimi çıxartmıram. Sizə səslənirəm buradan. Sahil Babayev, Zaur Əliyev, İcbari Tibbi Sığorta İdarə Heyəti, bir də şey, Ramin Bayranı, Təbibin İdarə Heyəti. And olsun Allaha, sizə xəbərdarlıq eləyirəm. Qurana and olsun xəbərdarlıq eləyirəm. Bir gecədə üçümüzü də milləti olaraq töküyüb, Azadlıq meydanda bax, xəbərdarlıq eləyirəm burdan. Başa düşdü, sizin haqqınız yoxdur ki, mənim kimi xəstə adamı, əlil adamı götürüb bilərəkdən pensiyasını kəsdirirsiniz. Bax, xəbərdarlıq eləyirəm sizə. Bu millətin necə azadlıq meydana tökmək lazım olduğunu mən çox gözəl bilirəm. Sizə xəbərdarlıq eləyirəm sonuncu dəfə. Bu videonun üzərindəki forma, atam, mənim atamın forma 88-in bildiriş kodudur. Əgər bu bildiriş Ramin Bayramlı, həkimlər mənə deyir ki, bizə təbib nə icbari tibbi sığorta tapşırıq verib ki, hamının sənədlərini səhv yazın, imtina gəlsin. Sizə xəbərdarlıq eləyirəm. Bu iki formasiya, biri atamındır, biri də mənimdir. Bu üç sənə formasiya, iki formasiya 8-ə, ikisinə də nəzarətdən keçirsəm, nataman doldurulmadan göndərirsən fitekə, Sahil Babayev, sən də bilərək də süni yoldan bu pensiyanı dayandırsan, and olsun Allah, məndən sonra incimə. Eşdi mənə. Bugün ayın 24-üdür. Bir ay ərzində mənim pensiyam, mənim atamın pensiyası, hünəriniz var, həll olunması. Bax, xəbərdarlıq eləyirəm. Buradan da səslənirəm Azərbaycan Respublikasının prezidenti Əliyev və İlham Heydaroğluna. Başa sal ki, bu adamlar xəstə adamdır. Bunları incitmək olmaz. Əgər yox, başa sala bilmirsənsə bunları, onu xahiş edirəm. Zəhmət olmasa, çıx türbinadan, ASTV-dən zətdə dinək ki, 3 dənə adamla mən öhdəsinə gələ bilmirəm, bu işi xalqa bıraxıram. Biz onları üçün də çıxardı azadlıq meydanında. Sahil Babayev, Zahar Əliyev, Ramin Bayram. Üçünüzü də gözləyirəm. Bir aya hünəriniz var, mənim pensiyam həll olur.